Yaponların avtomobil sayesindeki uğurlarını hamımız bilirik. Yapon dözümlüyü, Yapon keyfiyyəti sözü artık etalona çevrilib. Ve hal-hazır ki, testdə Yaponların şah əsəri, lüks avtomobil istehsalçısı Infiniti'nin flagmanı Infiniti QX80'i test edir. Infiniti QX80 lap təzəlikcə yenilənib və daha da gözəlləşib. Avtomobilin restyling nəticəsində radiator qəfəsi, hava çəkənləri, ön optikada duman əleyhinə fənərlər, təkər diskləri dəyişilib. İnteryerdə müəyyən yeniliklər görmək olar. Offroader'in dizaynı vahiməlidir və həm də o çox böyükdür. Qabaritləri böyükdür, çəkisi böyükdür və gücü böyükdür. 5,3 metre yaxın uzunluğu 2,18 tonluq çəki. Mühərrik həcmi 5,6 litr 400 at gücü. Bütün bunlar avtomobili daha samballı və görkəmlidir. Avtomobilin yalnız ölçüləri deyil, imkanları da böyüdü. Onun sahib olduğu maraqlı sistemlerden biri de hidravlik gövdə strukturudur. Yəni, təşkil olunduğu sistemler vasitəsilə o döngələrdəki əylimələri minimum indirir. Yəni, sürət de onun üçün qətiyyən qorxulu deyil. 5,6 litrlik V8 mühərrikinin hasil etdiyi 400 at gücü 7 pilləli tipron sürət qutusu vasitəsilə bütün təkərlərə ötürülür və onun mükəmməl tam ötürücülü sistemi var. Infiniti QX80'in çox innovativ sistemləri də mövcuddur. 8 yerli Offroader'in dörd bir tərəfinə kameralar quraşdırılıb və o həm də hərəkət edən obyektlərə nəzarət sisteminə sahibdir ki, bu da manevrlər zamanı çox gərəkli olur. Mühərrik distansiyadan işə salınır, bagaj qapısını açma olur və bu zaman 8 yerli Offroader'in 3-cü sıra oturacaqlarını qatlayıb daha geniş bagaj həcmi əldə etmək olar. Hətta 2-ci sıra oturacağı qatladığında bu əsir meydançıya çevrilir və bütün bunları düyməni sıxmaqla oturacaqların transformasiyasını əldə etmək olur. Həm ikinci, həm də üçüncü sıra oturacaqlarda 3 nəfər tam sərbəst yerləşir. Bura çox genişdir və individual monitorlarda nəzərə alsaq, bura böyük bir kinozaldır. Arxa zona üçün klimat kontrolunun işləyicilərini də hesablasaq, burada sərnişinlər özlərinə müvafiq iqlimi tənzimləyəcəklər. Nəhəng Offroader həm də çox funksional və praktik hər tərəf düymələrlə doldu. Düymələr vasitəsilə istənilən rahatlığı salonda yaratmaq mümkündür. Dirsək altında soyuducuya qədər var. Ən əsası Infiniti QX80'in tam ötürücülü transmissiyasını tumbler vasitəsilə idarə etmiyorlar, onun hərəkət rejimlərini məhz buradan dəyişirlər. Infiniti QX80'də brendin digər modellərində olduğu kimi çox bahalı, keyfiyyətli materiallardan istifadə olunub. Sükanda dəri, həm də ağac materialları görmüyorlar, həm də bütün salonda. Bu da avtomobilin lüks olmasına işarədir. Hərəkət zamanı ölü zonalara nəzarət sistemi çox rahatdır və avtomobildə intellektual cruise control sistemi mövcuddur. Yəni, qarşıdakı avtomobillə avtomatik distansiya saxlamaq mümkündür. Infiniti QX80'in imkanları həm yol, həm də yolsuzluqları əhatə edir. Ona görə də onun sükanı arxasında özünü güvəndə arxayın hiss edirsən. 5,6 litrlik V8'in 400 at gücünü ayaq altında bir toxunuşla hiss etmək isə xüsusi həzzdir. Ünvan Babək Prospekti 31, telefon 012-448-17-65.